Hayatı 4. Sınıf Mantık Beyin Gimnastikası Kitabı Sayfa 14 Sual 1 Görürük ki bu cedveller bölmesine ait bir sualdır ve burada biz bilirik ki cedvelin bu hissesinde verilen şekil veya da her hansı bir figur müeyyen bir əməli bildirir. Biz eğer bu şekle toplama əməli kimi baksaq 15 üstte gel 3 beraber de 18 18 cüt ədəddir ve görürük ki eğer toplama əməlinin nəticəsi cüt ədəd alınarsa, ədəd cədvəldə göstərilmir, o müəyyən bir işarə ilə göstərilir. Başqa bir misalda nəzər salaq, 35 və 3 ədədlərini toplayaq, cəm 38 alınacaq və 38 ədədi də cüt ədəddir. Ona görə də bu da cədvəldə göstərilməmişdir, müəyyən bir işarə ilə göstərilmişdir. İndi tək ədəd, baxırıq ki, cədvəlin bütün xanalarında verilən ədədlər tək ədədlərdir və onlar göstərilib. Deməli, tək ədədlər göstərilir, cüt ədədlər göstərilmir. Bizə verilən şəkillərin yerində hansı ədədlərin olacağını tapaq. 15, üstə gəl 12, 15, üstə gəl 12, bərabərdir 27. 27 tək ədəddir, ona görə də biz onu cədvəldə göstəririk. Yəni, bizim birinci şəklimizin yerində 27 ədəd olmalıdır. İkinci şəklimizin yerində duran ədədi tapaq. 26, üstə gəl 12, 26, üstə gəl 12, bərabərdir 38. 38 cüt ədəddir, ona görə də o cədvəldə göstərilməməlidir və onu müvafiq işarə ilə göstəririk. Yəni, bizim ədədlərimiz bu şəkildə olmalıdır. Bəndlərə nəzər salaq. A bəndi bizim yazdığımız ədədlərə uyğun deyil, deməli doğru cavab deyil. B bəndində 27 və işarə göstərilmişdir. Deməli, bu doğrudur. C bəndində isə əksinə, birinci ədəd tək ədəd işarə ilə göstərilmiş, cüt ədəd isə aydın şəkildə verilmişdir. Deməli, bu da doğru deyil. Doğru cavab B bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı Sayfa 18, sual 2 Uşaqlar, verilən sual cədvəllər bölməsinə aiddir. İndi bu sualın məntiqinin nədən ibarət olduğunu araşdıraq. Deməli, 3 sətir verilmişdir. Burada müəyyən fiqurlar təsvir olunmuş və fiqurların aşağısında rəqəmlər öz əksini tapmışdır. Baxaq, deməli burada birinci ədədimiz 6-dır. 6 verilmiş fiqurun bucaq sayını göstərir. Yəni, bu figur 6 bucaqlıdır. Deməli, birinci xanada verilən figurun bucaq sayı göstərilir. Digər tərəfə baxaq. Bəli, 3 bucaqlı verilmişdir. İlk xanamızda da bucaq sayı 3 olaraq göstərilmişdir. Və digər tərəfə, burada A hərfi verilmişdir. Verilən figura baxaq. 1, 2, 3, 4, 5, 5 bucaqlıdır. Deməli, A bərabərdir 5-ə. Yəni, A-nın yerində 5 yazmalıyıq. Çünki digər xanalarda 6, 3 verilən fiqurun bucaq sayıdır. İndi ikinci sətrimizə baxaq. B-ni tapmaq üçün əvvəlcə biz digər xanalara baxmalıyıq. Deməli, baxırıq ki, 3 bucaq fiqurunun altında 1 ədəd yazılıb. Və görürük ki, 3 bucaq fiqurunun içərisində bir xətt çəkilib. Deməli, bu fiqurun içərisində çəkilmiş xətti bildirir. Digər xanaya baxaq. Burada 2 ədəd yazılıb. Bəli, 5 bucaqlımızın içərisində 2 ədəd xətt çəkilib. Deməli, bu xanadakı ədəd fiqurun içərisində çəkilmiş xətti bildirir. Və bu məntiqlə yanaşsaq, deməli, bizim B hərfimiz bərabər olacaq 2-yə. Çünki 6 bucaqlı fiqurun içərisinə 2 ədəd xətt çəkilib. İndi digər xanalara baxaq. 4 ədəd yazılıb. Baxırıq ki, 6 bucaqlının içərisinə çəkilmiş 2 xətt həmin fiquru 4 hissəyə ayırıb. 1-ci hissə, 2-ci hissə, 3 və 4-cü hissə. Deməli, bu xanadakı ədəd fiqurun neçə hissəyə bölündüyünü göstərir. Baxırıq, 3. Bəli, bizim 5 bucaqlımız 3 hissəyə ayrılıb. 1-ci hissə, 2-ci hissə, 3-cü hissə. Və C-ni tapırıq. C bərabərdir.
üç bucak iki hissəyə ayrılıb. Birinci hissə, ikinci hissə. Deməli, C bərabərdir 2-yə. İndi bəndlərə baxaq. Ardıcılığa nəzər salaq. A bəndi 5, 2, 2. Bəli, bu doğrudur. B bəndi 7, 4, 2. Bu doğru deyil. C bəndi 3, 2, 4. Bu da doğru deyil. Bizim doğru cavabımız A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı Səhifə 18, sual 3 Uşaqlar, bu sualımız da cədvəllər mövzusuna aiddir. Deməli, bu sualımızda sütunlar üzrə cədvələ nəzər salaq. 2, üstə gəl 3, vur 6. 2, üstə gəl 3, bərabərdir 5. 5 vur 6, bərabərdir 30. İndi tapdığımız bu üsulu digər xanalarda tətbiq edək. 4 üstə gəl 3, vur 7. 4 üstə gəl 3, bərabərdir 7. 7 vur 7, bərabərdir 49. Bəli, bu da doğrudur. Daha sonra 5 üstə gəl 4, vur 4. 5 üstə gəl 4 bərabərdir 9. 9 vur 4 bərabərdir 36. Deməli A bərabərdir 36-ya. İndi B-ni tapaq. 3 üstə gəl 5 vur 8. 3 üstə gəl 5 bərabərdir 8. 8 vur 8 bərabərdir 64. Deməli B bərabərdir 64-də. Bizdən soruşulur ki, B çıx A nəyə bərabərdir? Deməli, B 64-də bərabərdir. 64 çıx 36 bərabərdir. 14 çıx 6 bərabərdir 8. 5 çıx 3 bərabərdir 2. Deməli, sualımız bərabərdir 28-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 18 sual 4 Uşaqlar görürük ki, burada bizə müəyyən bir cədvəl verilmişdir. Cədvəlin xanalarında müxtəlif ədədlər vardır. Biz burada A, B və C-ni tapmalıyıq. Deməli, cədvələ sətirlər üzrə baxsaq, yəni bu istiqamətdə baxsaq, verilmiş ədədləri və hərfləri tənlik kimi qura bilərik. Məsələn, 6, üstə gəl A, üstə gəl A çıx 1, bərabərdir 15. 2, A, üstə gəl 6, çıx 1, bərabərdir 15. 2, A, üstə gəl 5, bərabərdir 15. 2, A, bərabərdir 15 çıx 5, 2A bərabərdir 10, A bərabərdir 10 böl 2, A bərabərdir 5. Deməli, bizim A-mız 5-ə bərabərdir. B-ni tapırıq. Eyni qaydəri yenə də tənlik qurma üsulundan istifadə edirik. B üstə gəl, B üstə gəl 2, üstə gəl 1 bərabərdir 15, 2B üstə gəl 3 bərabərdir 15, 2B bərabərdir 15 çıx 3, 2B bərabərdir 12, B bərabərdir 12 böl 2, B bərabərdir 6. Deməli, B-miz 6-ya bərabərdir. İndi C-ni tapaq. C üstə gəl 5 üstə gəl. C üstə gəl 4, bərabərdir 15. 2C üstə gəl 9, bərabərdir 15. 2C bərabərdir 15 çıx 9, 6. C bərabərdir 6 böl 2. C bərabərdir 3. Deməli, C-miz də 3-ə bərabərdir. Doğru cavab 5, 6, 3. Deməli, C bəndi.
Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 5. Uşaqlar, bu sualımız cədvəllər bölməsinə aid bir sualdır. Görürük ki, cədvəlimizin yuxarısında sətirlər üzrə baxsaq, 33, çıx 7, çıx A, bərabər də 10 əməli verilmişdir. 33, çıx 7, bərabər də 26. 26-dan hansı ədədi çıxmaq lazımdır ki, fərqdə 10 alınsın? Biz çıxılanı tapmaq üçün azalandan, yəni 26-dan fərqi çıxmalıyıq. 26 çıx 10, bərabər də 16. Deməli, A-nın yerində 16 olmalıdır. Yəni, 33 çıx 7 çıx 16 bərabər də 10-a. Deməli, A-mız bərabər də 16-ya. İndi isə B-ni tapaq. Eyni qayda ilə geçsək, 28 çıx B çıx 20 bərabər də 0. 28-dən 20-ni çıxırıq. 28 çıx 20 bərabər də 8. Və baxırıq. Deməli, burada 8 ədədi, B yerində 8 ədədi olmalıdır ki, 8-dən də 8 çıxdıqda bərabər də 0-a. Yəni, 28 çıx 8, 20, 20 çıx 20, bərabər də 0. Eyni qayda ilə gedək. Baxırıq ki, burada C çıx 3, çıx 5, bərabər də 6-ya. Hansı ədəddən 5-i çıxsaq, 6 alınar. Biz bilirik ki, 11-dən 5 çıxsaq, 6 alınar. Yəni, burada elə ədəd olmalıdır ki, həmin ədəddən 3-ü çıxdıqda 11 alınsın, 11-dən 5-i çıxdıqda 6 alınsın. Deməli, C-nin yerində 14 yazılmalıdır. 14 çıx 3 bərabər də 11, 11 çıx 5 bərabər də 6. Deməli, B bərabər də 8-ə, C bərabər də 14-ə. İndi isə bizə verilən fiqurları tapaq. Bunun üçün isə cədvələ sütunlar üzrə baxmalıyıq. Deməli, görürük ki, 7, üstə gəl 8, yəni B-nin yerində duran ədəd, üstə gəl 3, bərabər də 18-ə. Deməli, sütunlar üzrə ədədləri toplayaraq fiqurları tapmalıyıq. 33, üstə gəl 28, üstə gəl 14. 33, üstə gəl 28, üstə gəl 14, bərabərdir. 3 üstə gəl 8, 11, 1 yazırıq 1 yadda, 3 üstə gəl 2, 5, 1 də yadda 6, 61 üstə gəl 14, bərabərdir. 1 üstə gəl 4, 5, 6 üstə gəl 1, 7, 75. Deməli, birinci fiqurumuz 75-ə bərabərdir. İndi digər fiqurumuzu tapaq. Eyni qayda ilə A-nın yerində 16 tapmışdıq. Deməli, 16 üstə gəl 20, üstə gəl 5 bərabərdir. 16 üstə gəl 20, üstə gəl 5 bərabərdir. 16 üstə gəl 20, 36, 36 üstə gəl 5 bərabərdir, 41. Deməli, ikinci fiqurumuzun yerində də 41 yazılmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 18, sual 6. Uşaqlar, görürük ki, burada bizə cədvəl verilmişdir. Cədvəlin yuxarısında müvafiq fiqurlar göstərilmiş və fiqurların aşağısında ədədlər verilmişdir. Deməli, birinci fiqurumuz 3 bucaqlıdır. 7 üstə gəl 3, belə yanaşsaq, 3 üstə gəl 7, bərabərdir 10. Deməli, bu ədədi aldıq. 10-u 3 ilə toplasaq, bərabərdir 13. Daha sonra ikinci fiqurumuz 4 bucaqlıdır. 4 üstə gəl 18 bərabərdir 22. 22 üstə gəl 4 bərabərdir 26. Üçüncü fiqurumuz 5 bucaqlıdır. 5 üstə gəl 12 bərabərdir 17. Deməli A bərabərdir 17-yə. B bərabərdir 17 üstə gəl 5 bərabərdir 22. Deməli B bərabərdir 22-yə. A üstə gəl B bərabərdir 17 üstə gəl 22 bərabərdir 7 üstə gəl 2 9 1 üstə gəl 2 3 deməli
beraber de 39'a. Doğru cevap B bendi. Daha çok video yüklememizi istəyirsinizsə, kanalımıza abone olmağı ve videolarımızı beğenmeyi unutmayın. Damla Nəşriyyatı 4. sinif məntiq beyin gimnastikası kitabı Sayfə 19 sual 7. Uşaqlar görürük ki, burada bizə cədvəl verilmişdir. Cədvəlin müvafiq kanallarında müxtəlif ədədlər verilmişdir. Bir cədvəldəki ədədlərə belə yanaşa bilərik. 3 vur 5 üstəgəl 5, 4 vur 7 üstəgəl 2, 5 vur 7 üstəgəl 5, 6 vur 9 üstəgəl 6. Deməli, indi əməllərimizi yerinə yetirək və doğruluğunu yoxlayaq. 3 vur 5 üstəgəl 5 bərabərdir. 3 vur 5 15, 15 üstəgəl 5 20. 4 vur 7 üstəgəl 2 bərabərdir. 4 vur 7 28, 28 üstəgəl 2 30. Deməli, bunlar doğrudur. 5 vur 7 üstəgəl 5 bərabərdir. 5 vur 7 35, 35 üstəgəl 5 40. Deməli, bu da doğrudur. Bərabərliklərimizin hər üçü doğrudur. Və sonuncu əməlimizi də bu qayda ilə yerinə yetirək və sualı tapaq. 6 vur 9 üstəgəl 6 bərabərdir. 6 vur 9 54, 54 üstəgəl 6 bərabərdir 60. Deməli, sual bərabərdir 60-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı Sayfa 19 sual 8. Uşaqlar, biz baxırıq ki, burada bizə müxtəlif fiqurlar verilmişdir. Deməli, biz verilmiş cədvəlimizə bu nöqtəyə nəzərdən yanaşmalıyıq. Cədvəlimizdə verilən ilk fiqur 3 bucaqlıdır. Deməli, 3 üstəgəl fiqurun içərisindəki ədəd, yəni 4, 3 üstəgəl 4 bərabərdir 7. Və yenidən baxırıq. Deməli, 3 bucaqlının 3 bucağının sayı və içərisindəki ədəd. İndi isə vururuq. 3 vur 4 bərabərdir 12. Deməli, əvvəlcə verilmiş fiqurun bucaq sayı ilə fiqurun içərisindəki ədədi toplayırıq. Birinci xanaya yazırıq. Daha sonra verilmiş fiqurun bucaqlarının sayı ilə fiqurun içərisindəki ədədi bir-birinə vururuq və ikinci xanaya yazırıq. Eyni qayda ilə fiqurumuz 4 bucaqlıdır. Deməli, 4 üstəgəl 2 bərabərdir 6. 4 vur 2 bərabərdir 8. Deməli, A-mızın yerində 8 yazılmalıdır. İndi baxırıq, bizim fiqurumuz 5 bucaqlıdır. 5 üstəgəl 5, 10. 5 vur 5, 25. Deməli, A bərabərdir 8-ə, yəni A-nın yerində 8 yazdıq. B bərabərdir 10-a, B-nin də yerində 10 yazdıq. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı Sayfa 19, sual 9. Bu sualımız cədvəllər bölməsinə aiddir. Biz cədvələ yuxarıdan aşağıya doğru baxmalıyıq. Deməli, 1 üstəgəl 7 vur 5, 13 üstəgəl 2 vur 6, 22 üstəgəl 2 vur 4. İndi isə əməllərimizi hesablamağa başlayaq. Bütün əməllərimizin nəticəsi bu cür formada alınmalıdır. Biz bilirik ki, əvvəlcə vurma əməlini yerinə yetirməliyik. 5 vur 7 bərabərdir 35, 35 üstəgəl 1 bərabərdir 36. Deməli, birinci uyğunluğumuz doğrudur. İkinci uyğunluğumuz 2 vur 6 bərabərdir 12, 12 üstəgəl 13 bərabərdir 25. İkinci uyğunluğumuz da doğrudur. Üçüncü uyğunluğumuza baxaq. 2 vur 4 bərabərdir 8, 8 üstəgəl 22 bərabərdir 30. Bəli, bu da doğrudur. Deməli, bu qaydaları biz 4-cü sütunumuza da tətbiq etməliyik. Biz bilirik ki, burada vurma işarəsi olur və burada toplama işarəsi olur. 4-ü 3-ə vururuq. 4 vur 3 bərabərdir 12. Deməli, burada elə bir ədəd olmalıdır ki, həmin ədədi 12-nin üzərinə gəlsək, cəmdə 18 alınsın. Bunu bilmək üçün, yəni məhçul toplananı tapmaq üçün cəmdən, yəni 18-dən məlum toplananı 12-ni çıxmalıyıq. 18 çıx 12 bərabərdir 6.
Deməli, sual bərabər də 6-ya. İndi əməlimizi hesablayaq. 4 vur 3 bərabərdir 12. 12 üstə gəl 6 bərabərdir 18. Deməli, bu misalımızın nəticəsi də doğrudur. Bizim sualımız 6-ya bərabərdir. Doğru cavab C-bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı Sayfa 19, sual 10. Bu sualımız cədvəllər mövzusuna aiddir. Biz baxsaq görərik ki, bu cədvəllərin kəsişməsində 8 ədədi verilmişdir. Qalan bütün ədədlər isə həm birinci cədvəlimizdə, həm də ikinci cədvəlimizdə var. Məsələn, 4 ədədi həm birinci cədvəldə, həm ikinci cədvəldə var. 1, 6, 5, 3, yenə 3, 2. Yeganə 7 ədədidir ki, birinci cədvəlimizdə mövcuddur, amma ikinci cədvəlimizdə bu ədəd yoxdur. Deməli, sual 7-yə bərabərdir. Doğru cavab C-bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı Səhifə 19, sual 11. Bu sualımız cədvəllər mövzusuna aiddir. Görürük ki, birinci cədvəlimizdə əməlimizin yerində vurma, ikinci cədvəlimizdə bölmə verilmişdir. Əvvəlcə birinci cədvəlimizdəki əməlləri yerinə yetirək. 5 vur 4 bərabərdir 20-yə. Deməli, A bərabərdir 20. Baxırıq, 3-ü hansı ədədə vursaq, hasildə 15 alınar. Biz məhçul vurğu tapmaq üçün hasili, yəni 15-i məlum vuruğa bölməliyik. 15 böl 3 bərabərdir 5. Deməli, B-nin yerində 5 yazılmalıdır. 3 vur 5 bərabərdir 15-ə. B bərabərdir 5. İndi isə tapdığımız bu ədədləri ikinci cədvəlimizdə hərflərin yerinə qoyaraq verilmiş şəkillərin nəyə bərabər olduğunu tapırıq. A-nın yerinə 20, B-nin yerinə 5 qoyuruq. Burada əməlimiz bölmə əməlidir. 20 böl 2 bərabərdir 10-a. 25 böl 5 bərabərdir 5-ə. Deməli, birinci fiqurumuzun yerində 10, ikincinin yerində 5 ədədi yazılmalıdır. 10 üstə gəl 5 bərabərdir 15. Sual bərabərdir 15-ə. Doğru cavab C-bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı Səhifə 20, sual 1. Bu sualımız cədvəllər mövzusuna aiddir. Uşaqlar, verilmiş ədədlərə toplananlar kimi baxsaq, 205 üstə gəl 105 üstə gəl 100 bərabərdir 410, 303 üstə gəl 202 üstə gəl 101 bərabərdir 606, 132 üstə gəl 132 üstə gəl 132 bərabərdir 396. İndi əməllərimizi yerinə yetirək və görək, doğrudanmı bu ədədləri topladıqda cəmdə verilən ədədlər alınır? 205 üstə gəl 105 bərabərdir. 5 üstə gəl 5, 10, 0 yazırıq 1 yadda. 0 üstə gəl 0, 0, 1 yadda 1, 2 üstə gəl 1, 3, 310. 310 üstə gəl 100 bərabərdir 410. Birinci əməlimiz doğrudur. İkinci əməlimizə baxaq. 303 üstə gəl 202 bərabərdir. 3 üstə gəl 2, 5. 0 üstə gəl 0, 0. 3 üstə gəl 2, 5. 505 üstə gəl 101. 5 üstə gəl 1, 6. 0 üstə gəl 0, 0. 5 üstə gəl 1, 6. 606. İkinci əməlimiz də doğrudur. Üçüncü əməlimizə baxaq. 132 üstə gəl 132 bərabərdir. 2 üstə gəl 2, 4. 3 üstə gəl 3, 6. 1 üstə gəl 1, 2. 264 üstə gəl 132 bərabərdir. 4 üstə gəl 2, 6. 6 üstə gəl 3, 9. 2 üstə gəl 1, 3. 396. Deməli, üçüncü əməlimiz də doğrudur. İndi eyni qayda ilə
Dördüncü əməlimizi hesablayıb sualı tapaq. 250 üstəgəl 150 bərabərdir. 0 üstəgəl 0, 0. 5 üstəgəl 5, 10. 0 yazırıq 1 yadda. 2 üstəgəl 1, 3. 1 də yadda 4. 400. 400 üstəgəl 50 bərabərdir. 450. Deməli, sual bərabərdir 450-yə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 20, sual 2. Uşaqlar, bu sualımız cədvəllər bölməsinə aiddir. Gördüyünüz kimi, cədvəldə toplama əməli verilmişdir. Baxırıq ki, burada iki eyni figur təsvir edilib və onların kəsişdiyi nöqtədə, yəni toplama əməlinin cəminin verildiyi nöqtədə 12 ədədi göstərilmişdir. Biz bilməliyik ki, 12 ədədi hansı iki eyni ədədin cəmidir? Bunu bilmək üçün 12-ni 2-yə bölməliyik, 6 edir. Deməli, hər iki şəklin yerinə 6 ədədini yazırıq. Daha sonra tapdığımız bu 6 ədədini digər eyni şəklin yerinə də qoyuruq. Baxırıq ki, bu iki xananın kəsişməsində toplama əməlinin nəticəsi 7 alınmışdır və bir toplananımız 6-dır. Deməli, biz məhçul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxmalıyıq. Yəni, 7-dən 6-nı çıxırıq, bərabərdir 1. Deməli, bu şəklin yerinə də 1 yazırıq. Bizdən soruşulur ki, şəkil üstəgəl 27 bərabərdir suala. Şəklin yerində 1 ədədi yazırıq, 1 üstəgəl 27 bərabərdir 28-ə. Deməli, sualımız 28-ə bərabərdir. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 20, sual 3. Uşaqlar, bu sualımız da cədvəllər bölməsinə aid bir sualdır. Görürük ki, cədvəlimizdə 3 sətir verilmişdir. Sətirlərin yuxarı hissəsində müəyyən fiqurlar göstərilmişdir və fiqurların aşağısında ədədlər verilmişdir. Baxırıq, birinci xanamızda 2 ədədi verilmişdir. Bu 2 ədədi fiqurun içərisindəki nöqtələrin sayını göstərir. Digər xanamıza baxsaq, burada 0 yazılmışdır. Çünki fiqurumuzun içərisində heç bir nöqtə yoxdur, deməli 0 yazılmışdır. Üçüncü fiqurumuzun içərisində 3 nöqtə verilmişdir, deməli A-nın yerində 3 yazılmalıdır. A 3-ə bərabərdir. Deməli, birinci sətirdə yazılan ədədlər fiqurların içərisindəki nöqtələrin sayını göstərir. İkinci sətrimizə baxırıq. Birinci xanamızda 4 ədədi yazılmışdır. Bu, fiqurun neçə hissəyə bölündüyünü göstərir. Görürük ki, fiqurumuz 4 xanaya ayrılmışdır. Digər xanamızda 2 ədədi göstərilmişdir. Bəli, fiqurumuz da 2 hissəyə ayrılmışdır. Və B-nin yerində 1 yazılmalıdır. Çünki görürük ki, bu fiqurumuz heç bir xanaya ayrılmamışdır və 1 hissədən ibarətdir. Deməli, B bərabərdir 1-ə. Və indi C-ni tapırıq. C bərabərdir. Birinci xanamızda 2 ədədi verilmişdir. Bu, fiqurun içərisinə çəkilmiş xətlərin sayını göstərir. Birinci fiqurumuzun içərisində 2 xət çəkilmişdir. Digər xanamızda 1 ədədi yazılmışdır. Bəli, fiqurumuzun içərisində, yəni bu fiqurun içərisində 1 xət çəkilmişdir. Və üçüncü fiqurumuza baxsaq, burada fiqurun içərisində heç bir xət çəkilməmişdir. Ona görə də C 0-a bərabərdir. İndi baxırıq bəndlərimizə. A bəndi uyğun deyil, çünki burada A 2-yə bərabərdir və C 3-ə bərabərdir. Bu, bizim verilənlərimizə uyğun deyil. B bəndinə baxırıq. A 3-ə, B 1-ə, C 0-a bərabərdir. Bəli, bu doğrudur. C bəndinə baxırıq. A 4, B 2, C 3. Bu da bizim verilənlərimizə uyğun deyil. Doğru cavab B bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı səhifə 20, sual 4. Uşaqlar, görürük ki, bizə cədvəl verilmişdir. Cədvəldə ədədlər və müəyyən şəkillər vardır. Bizdən şəkillərin tapılması tələb olunur. Biz müəyyən bir əməl qurmaq üçün hər bir şəkili müəyyən bir hərflə işarə edək. Məsələn,
Bu şekilleri A hərfiyle işare edək. O zaman belə bir əməl qura bilərik. A üstə gəl 15, üstə gəl A çıx 5 bərabərdir 30-a. Deməli 2A üstə gəl 15 çıx 5 bərabərdir 30-a. 2A üstə gəl 15 bərabərdir 25-ə, yəni 30 yox, 35-ə. 30 üstə gəl 5-ə. 2A bərabərdir 35 çıx 15-ə. 2A bərabərdir 20-yə. A bərabərdir 20 böl 2 10-a. Deməli A-mız, yəni birinci fiqurumuz 10-a bərabərdir. Deməli burada 10 yazmalıyıq. Və burada da sualın yerinə 10 ədədini yazmalıyıq. İkinci fiqurumuzu da, yəni şəklimizi də tapmaq üçün bu şəklimizi B hərfi ilə işarə edək. Yenə eyni qaydada tənlik quraq. B üstə gəl 6, üstə gəl B çıx 3, üstə gəl 27, bərabərdir 40-a. 2B üstə gəl 6, çıx 3, üstə gəl 27, bərabərdir 40-a. 2B üstə gəl 6, çıx 3 bərabərdir 40 çıx 27-yə. Deməli 13-ə. 2B üstə gəl 6 bərabərdir 13 üstə gəl 3 16-ya. 2B bərabərdir 16 çıx 6 10-a. B də bərabərdir 10 böl 2 5-ə. Deməli ikinci fiqurumuzun yerində, yəni B bərabərdir 5-ə. Eyni qaydada üçüncü şəklimizin yerində yazılsa ədədə tapmaq üçün bu şəklimizi C ilə əvəz edək, C hərfi ilə əvəz edək və tənlik quraq. Deməli, 32 üstə gəl C üstə gəl 5 üstə gəl C çıx 5 bərabərdir 50-yə. 2C üstə gəl 32, üstə gəl 5, çıx 5 bərabərdir 50-yə. 2C üstə gəl 32, üstə gəl 5 bərabərdir 55-ə, yəni 50 üstə gəl 5-ə. 2C bərabərdir 55 çıx 32 üstə gəl 5 37. 55 çıx 37-yə. 2C bərabərdir 55-dən 37 çıxanda 15 çıx 7 8 4 çıx 3 1. Deməli C də bərabərdir 18 böl 2 9-a. Deməli 3-cü şəklimizdə 9-a bərabərdir. İndi variantlara baxırıq. Deməli bəndlərdə A bəndində 10, 5, 7 var. Bu düzgün deyil. Axırıncı ədədimiz 9 olmalıdır. B bəndində 10, 5, 9 var. Bəli, bu doğrudur. C bəndi də bizim verilənlərimizə uyğun gəlmir. Deməli, bu da doğru bənd deyil. Doğru bənd B bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 20, sual 5. Uşaqlar, bu sualımız cədvəllər mövzusuna aiddir. Biz buradakı məntiqin nədən ibarət olduğunu, hansı qayda ilə bu ədədləri tapdığımızı müəyyən etməliyik. Baxırıq ki, 5 bucaqlı bir fiqur verilmişdir birinci xanamızda və içərisində 6 ədədi göstərmişdir. Deməli, 6-nı 5-ə vururuq. Yəni, 6 fiqurun içərisindəki ədəddir. 5 fiqurumuzun bucaq sayıdır. 6 vuru 5 bərabərdir 30. İndi digər xanamıza baxırıq. 4 ədədi verilib və 4 bucaqlı fiqur verilib. 4 vur 4, yəni fiqurun içərisindəki ədədi fiqurun bucaq sayına vururuq. Eləyir 16. Daha sonra birinci nəticəmizdən, yəni birinci xanamızda yerləşən fiqurun bucaq sayı ilə fiqurun içərisindəki ədədi bir-birinə vurmuşduq və 30 almışdıq. Həmin ədəddən eyni qaydada aldığımız ikinci xanadakı ədədi çıxırıq. Yəni 30 çıx 16 bərabərdir 14.
Doğru cevap 14. Deməli bu qaydadan istifadə edərək irəliləməliyik. Baxırıq, 6 bucaqlı fiqur verilib bu xanada ve fiqurun içərisində 4 ədəd verilib. Deməli 6-nı 4-ə vurmalıyıq. Bərabər 24. Daha sonra ikinci xanamızda 3 bucaqlı verilib ve 3 bucaqlının içərisində 8 ədəd verilib. Deməli 3-ü vurmalıyıq 8-ə. Bərabər 24. Daha sonra 24'dan çıxmalıyıq 24'ü, bərabər 0. Bəli, bunda da cavab aldıq. İndi 3-cü sütun üzrə xanalarımıza nəzər salaq və eyni qaydanı tətbiq edərək sualımızı tapaq. 5 bucaqlı fiqur verilmişdir və içərisində 7 ədəd göstərilmişdir. Deməli 5-i vururuq 7-yə. 5 vur 7 bərabər 35. 1-ci xanamızın nəticəsi 35-dir. 2-ci xanamızda 3 bucaqlı verilmişdir və içərisində 6 ədədi göstərilib. Deməli 3-ü vururuq 6-ya, bərabərdir 18. İndi isə 1-ci xananın nəticəsindən, yəni 35-dən çıxmalıyıq 18-i, bərabərdir 15-dən 8 çıxanda 7, 2-dən 1 çıxanda 1. Deməli bizim sualımızın yerində 17 ədədi yazılmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı. Səhifə 20, sual 6. Uşaqlar, görürük ki, burada bizə cədvəl verilmişdir. Biz bilirik ki, cədvəlin bu hissəsində hər hansı bir şəkil, fiqur verilə bilər və o fiqur, şəkil hər hansı bir əməli ifadə edə bilər. Görürük ki, bu hissədə cədvəlimizin bu xanası boş bıraxılmışdır. Amma biz yenə də təsəvvürümüzdə elə düşünməliyik ki, burada hər hansı bir əməl var. Əvvəlcə, biz görürük ki, burada iki iç-içə fiqur verilmişdir. Biz bu görürük ki, fiqurlardan biri 4 bucaqlıdır, digər də 4 bucaqlıdır. Bunlara 4 vur 4 şəklində baxsaq, yəni burada 16 ədədi var. Və həmin o 16-nı 12 ilə toplasaq, yəni bu şəkildə toplasaq 28 alınar. Yəni bunlara burada toplama əməli var. Elə təsəvvür edək. Yenə də digər fiqurumuza da 5 bucaqlı verilib və içərisində 4 bucaqlı. 5 vur 4. Bu 20-dir. Və burada da 7 verilib. İndi 20 üstə gəl 7. Çünki burada toplama əməli var. 20 üstə gəl 7 bərabərdə 27. Sonra burada 4 bucaqlı və 3 bucaqlı verilib. 4 vur 3, 12. 12 və 18-i topluyuruq. Edir 30. Deməli, sualın yerində 30 olmalıdır. Doğru cavab A bəndi. Yəni, verilmiş fiqurların bucaq sayını bir-birinə vurduq. Sonra həmin alınmış ədədlə verilmiş digər xanadakı ədədi topladıq. Və sualımız 30-a bərabər oldu. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı. Səhifə 21, sual 7. Uşaqlar, bu sualımız cədvəl bölməsinə aiddir. Deməli, baxırıq ki, cədvəlimizdə müəyyən ədədlər verilmişdir. Biz bu cədvələ sütunlar üzrə baxsaq, 1, 2 və 3 sətirlər üzrə baxırıq və 3 sətrimiz var. Deməli, 23 üstə gəl 12, vur 3, 86 üstə gəl 34, vur 2, 76 üstə gəl 28, vur 5. Bu şəkildə əməllərimizi həll edək və görək, bizim əməllərimizin nəticəsində bu ədədlər alınacaqmı? 23 üstə gəl 12, bərabərdir. 3 üstə gəl 2, 5, 2 üstə gəl 1, 3, 35, vur 3, bərabərdir. 5 vur 3, 15, 5 yazırıq 1 yadda. 3 vur 3, 9, 1 də yadda 10. Bəli, birinci bərabərliyimiz doğru oldu. Digər əməlimizi həll edək. 86 üstə gəl 34, bərabərdir. 6 üstə gəl 4, 10, 0 yazırıq 1 yadda. 8 üstə gəl 3, 11, 1 də yadda 12, 120. 120 vur 2, bərabərdir. 2 vur 0, 0, 2 vur 2, 4, 2 vur 1, 2, 240. Deməli, bu əməlimizdə doğru qayda tətbiq etdik və doğru nəticəni əldə etdik. İndi üçüncü əməlimizi də həll edərək sualı tapaq.
76 üste gel 28 beraberdim. 6 üste gel 8 14 4 yazarak bir yadda. 7 üste gel 2 9 bir de yadda 10 104. Şimdi 104'ü 5'e vurak. 5 vur 4 20 0 yazarak 2 yadda. 5 vur 0 0 2 yadda 2 5 vur 1 5 520. Deməli sualımızın yerində 520 yazılmalıdır. Doğru cevap A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı. Səhifə 21 sual 8. Uşaqlar görürük ki, burada bizə 2 cədvəl verilmişdir. Və cədvəllərin birində vurma, digərində bölmə əməli göstərilmişdir. Görürük ki, A vur A bərabərdir 36-ya. A hərflərinin yerində eyni ədəd olmalıdır. Burada 6 və 6 yazsaq, 6 vur 6, 36. Eyni qayda ilə 2 eyni hərf verilmişdir. Deməli, bu hərflərin yerində eyni ədəd olmalıdır və onların hasili 25-ə bərabər olmalıdır. 25-i 2 eyni ədədin hasili şəklində belə göstərmək olar. 5 vurulsun 5 şəklində. Deməli, bizim A bərabərdir 6-ya, B bərabərdir 5-ə. İndi aldığımız bu ədədləri digər bölmə əməlimiz olan cədvəldə hərflərin yerinə qoyub fiqurları tapaq. A-nın yerinə 6 qoyuruq, B-nin yerinə 5 qoyuruq. Və unutmamalıyıq ki, burada bölmə əməli təsdir edilmişdir. 18 böl 6 bərabərdir 3. İlk fiqurumuzun yerində 3 ədədi tapdıq. Və digər fiqurumuzun yerində 30 böl 5 bərabərdir 6. 6. 3 üstə gəl 6 bərabərdir 9. Deməli, sualımız 9-a bərabərdir. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı. Səhifə 21 sual 9. Uşaqlar, bu sualımız cədvəllər bölməsinə aiddir. Biz bilirik ki, cədvəlin bu hissəsində hər hansı bir fiqur verilir və yaxud da şəkil göstərilir. Amma biz onu nəzərimizdə müəyyən bir əməl kimi, toplama, vurma, bölmə, çıxma əməli kimi nəzərimizdə tuturuq. Cədvəldə bu xana boş qoyulmuşdur, yəni xana verilməmişdir. Amma biz yenə də burada hər hansı bir əməlin olduğunu təsəvvür edək. Buna toplama əməli kimi baxaq. 75, üstə gəl 16. 75, üstə gəl 16. 5 üstə gəl 6, 11, 1 yazırıq 1 yadda, 7 üstə gəl 1, 8, 1 də yadda 9, 91. Deməli, ilk bərabərliyimiz doğru oldu. Toplananları topladıq və cəmi 91 aldıq. 39 üstə gəl 48, 39 üstə gəl 48 bərabərdir. 9 üstə gəl 8, 17, 7 yazırıq 1 yadda, 3 üstə gəl 4, 7, 1 də yadda 8, 87. Bəli, bu da doğru oldu. 39 və 48-i toplayaraq 87 ədədini aldıq. İndi isə 57 və 65-i toplayaq. Yəni, bu qaydaları ədədlərdə tətbiq edək və sualımızı tapaq. 57 üstə gəl 65 bərabərdir. 7 üstə gəl 5, 12, 2 yazırıq 1 yadda. 5 üstə gəl 6, 11, 1 də yadda 12, 122. Deməli, bizim sualımızın yerində 122 ədədi olmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq beyin gimnastikası kitabı. Səhifə 21, sual 10. Uşaqlar, bu sualımız cədvəllər bölməsinə aiddir. Cədvələ sətirlər üzrə baxaq. 1, 2 və 3 sətirimiz var. Deməli, 4 vur 1, vur 7 bərabərdir. 2 vur 4, vur 6 bərabərdir. 3 vur 3, vur 3 bərabərdir. İndi görək, biz əməlləri yerinə düzmü qoymuşuq? 4 vur 1, vur 7 bərabərdir. 4 vur 1, 4. 4 vur 7, 28. 2 vur 4, vur 6 bərabərdir. 2 vur 4. 8, 8 vur 6, 48. Deməli, 2 bərabərliyimizi də doğrultduq. Yəni, hər bir ədədin arasında vurma işarəsi qoyaraq, bunlara vuruqlar kimi baxaraq hasili tapdıq.
Eyni qaydanı 3-cü əməlimizə də tətbiq edək. 3 vur 3 vur 3 bərabərdir. 3 vur 3 9, 9 vur 3 27. Deməli, sualımızın yerində 27 ədədi yazılmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 21, sual 11. Uşaqlar, bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, iki cədvəlimiz var. Birinci cədvəlimizdə şəkil göstərilmişdir. Biz bu şəklin yerində hansı əməlin olduğunu tapmalıyıq. Bu şəklə vurma əməli kimi baxsaq, görürük, 8 vur 6, 48, 7 vur 7, 49. Deməli, doğrudan da bu şəklin yerində vurma əməli olmalıdır. İkinci şəklimizə baxırıq. İkinci şəklimizin yerində bölmə əməli olmalıdır. İndi baxaq. 72 böl 8, 9. 36 böl 9, 4. Deməli, doğrudan da ikinci şəklimizin yerində bölmə əməli olmalıdır. İndi isə biz tapdığımız bu əməlləri aşağıdakı verilmiş əməldə fiqurların yerinə qoyuruq və sualımızı tapırıq. Misalımız bu şəkildə olacaq. 216 böl, çünki bu şəklin yerində bölmə əməlidir. Böl, mötərzə, 2, vur, 3. Çünki digər şəklimiz vurma əməlini ifadə edirdi. Bərabərdir. Əvvəlcə mötərzənin içərisində həll edirik. 216 böl, 2 vur, 3, 6 edir. 216 böl, 6. İndi bu bölmə əməlini yerinə yetirək. 216 böl 6. 21-i 6-ya böldükdə 3. 3 vur 6, 18. 11 çıx 8, bərabərdir 3. 6-nı gətiririk. 36 böl 6, 6 edir. 6 vur 6, 36. Deməli, cavab 36 edir. Bərabərdir 36. Sualın yerində 36 ədəd olmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 1. Uşaqlar, görürük ki, burada bizə cədvəl verilmişdir. Cədvəlin bu hissəsində fiqur göstərilmişdir. Biz bu fiqurun hansı əməl olduğunu tapmalıyıq. Bu fiqura çıxma əməli kimi baxaq. 215 çıx 27, 215 çıx 27, 15 çıx 7, 8. Sonra burada onluq ayrılması üsulundan istifadə etdiyimiz üçün bir onluğu 5-ə vermişdik. Burada 0 qalıb. 0-dan 2 çıxa bilmədiyimiz üçün yenə də eyni üsuldan istifadə edirik. 2-dən bir onluq 0-a veririk. 10 çıx 2, 8 və burada 1 qalıb. 188. Bəli, doğrudur. İndi çıxma əməlimizin doğru olub-olmadığını, yəni şəklin yerinə doğru əməli qoyub-qoymadığımızı bilmək üçün bir yəni əməli daha yerinə yetirək. Məsələn, 432-dən 205-i çıxaq. 432 çıx 205. 12 çıx 5, 7. Onluq ayrılması üsulundan istifadə etdiyim üçün burada 2 qalıb. 2 çıx 0, 2. 4 çıx 2, 2. 227. Deməli, burada da çıxma əməlimiz özünü doğrultdu. İndi biz çıxma əməlindən istifadə edərək şəkillərin yerində hansı ədədlər yazılmalı olduğunu öyrənək. Deməli, 215 çıx 127. 215 çıx 127 bərabərdir. 15 çıx 7, 8. Onluq ayrılması üsulundan istifadə etdiyim üçün burada 0 qalmışdır. Yenidən eyni üsuldan istifadə edirik. 2-dən 1 onluq 0-a veririk. 10 çıx 2, 8 və burada 1 qalmışdır. 1 çıx 1, 0. Deməli, bizim ədədimiz 88-dir. İlk fiqurumuzun yerində 88 ədədi yazılmalıdır. İndi ikinci fiqurumuza baxaq. 328 çıx 127. 328 çıx 127. 8 çıx 7, 1. 2 çıx 2,
0, 3 çıx 1, 2, 201. Deməli, ikinci şəklimizin yerində 201 ədəd olmalıdır. İndi üçüncü şəklimizə baxırıq. Deməli, 432 çıx 127. 12 çıx 7. 5. Onluq ayrılması üsulundan istifadə etdiyim üçün burada 2 qalmışdır. 2 çıx 2, 0. 4 çıx 1, 3. 305. Üçüncü şəklimizin yerində də 305 ədədi olmalıdır. Deməli, biz şəkillərin yerinə qoyulmalı olan ədədləri tapdıq. İndi bəndlərə baxaq. A bəndində bizim verilən ədədlər bizim tapdığımız ədədlərə uyğun gəlmir. Deməli, doğru cavab A bəndi deyil. B bəndində də verilmiş ədədlər bizim yazdığımız ədədlərlə uyğunlaşmır. B bəndi də doğru bənd deyil. C bəndində birinci fiqurun yerində 88, ikinci şəklin yerində 201 və üçüncünün yerində 305 yazılmışdır. Bəli, bizim tapdığımız ədədlər də bu ədədlərdir. Deməli, doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 2. Uşaqlar, bu sualımız cədvəllər mövzusuna aiddir. Görürük ki, bizə iki cədvəl verilmişdir. Birinci cədvəlimizdə toplam əməli, ikinci cədvəlimizdə vurma əməli təsvir edilmişdir. Biz birinci cədvəlimizdəki əməlləri yerinə yetirib, hərflərin yerinə yazılası ədədləri tapıb, digər cədvəldə həmin hərflərin yerinə qoyaraq sualımızı tapmalıyıq. Biz əvvəlcə B-ni tapmalıyıq. Çünki digər əməlimizdə A və B hər ikisi məhçuldur. B-ni tapmaq üçün toplama əməli olduğu üçün, yəni cəm 40-dır, məlum toplanan 14-dür. Məhçul toplananı tapmaq üçün cəmdən, yəni 40-dan məlum toplananı çıxırıq, 14-ü çıxırıq. Bərabər 10 çıx 4, 6, 3 çıx 1, 2, 26. Deməli, B hərfinin yerində 26 ədədi olmalıdır. İndi toplama əməlimizi yenə yetirək. Deməli, 14 üstə gəl 26, bərabərdir 40. B-nin yerində 26 ədədini tapdıq. Deməli, bu ədədi yuxarıdakı B-nin yerinə də yazırıq, 26. İndi isə A-nı tapırıq. A-nı tapmaq üçün eyni qaydadan istifadə edirik. Bizim cəmimiz 26-dır, məlum toplananımız 16-dır. Bu şəkildə toplama əməli yerinə yetirməliyik. Amma biz A-nı bilmirik. Əvvəlcə A-nı tapırıq. Bunun üçün cəmdən, yəni 26-dan məlum toplananı 16-nı çıxırıq, 10 alınır. Deməli, A-nın yerində 10 ədədi olmalıdır. 10 üstə gəl 16, bərabərdir 26. Deməli, bizim əməlimiz doğrudur. İndi bizim A-mız 10-a bərabərdir. B hərfimiz 26-ya bərabərdir. Bunu bilirik və həmin ədədləri ikinci cədvəlimizdə də verilmiş hərflərin yerinə qoymalıyıq. İkinci cədvəlimizdə bir hərf verilib. A hərfini biz bilirik ki, 10-a bərabərdir. Və unutmamalıyıq ki, bu cədvəlimizdə vurma əməli təsvir edilmişdir. Sualın tapılması tələb olunur. 30 və 10-u birləşdiririk. 30 vur 10 bərabərdir 300. Deməli, sual bərabərdir 300-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmalı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 3. Uşaqlar, bu sualımız da cədvəllər mövzusuna aiddir. Deməli, baxırıq ki, 5 vur 7, 7 vur 5, bərabərdir 35. Deməli, bu ədədləri bir-birinə vururuq. Daha sonra aşağıda verilmiş ədəddən, yəni 40-dan onların hasilini çıxırıq və bu ədədi alırıq. 7 vur 5, 35 etdi. 40-dan çıxırıq 35-i, bərabərdir 5. Bu şəkildə bütün sütunlar üzrə əməllərimizi yerinə yetirək, qaydanın doğru olub-olmadığını təsdiqləyək və sualı tapaq. Eyni qayda ilə yenə də vur 5, vur 6, 5 vur 6, bərabərdir 30. 40 çıx 30, 40 çıx 30, bərabərdir 10. Bu bərabərliyimiz də doğrudur.
İndiyse bu şekilde 17'ni 3'e vururuk. Alınan hasılı 60'dan çıxırıq. 17 vur 3 bərabərdir. 7 vur 3 21. 1 yazırıq 2 yadda. 3 vur 1 3 2 yadda 5 51. 60 çıx 51 bərabərdir 9. Bu bərabərliyimizə doğru oldu. Eyni qaydanı tətbiq edirik və sualımızı tapırıq. Deməli 4 vur 7 4 vur 7 bərabərdir 28. İndi hansı ədəddən 28-i çıxsaq 2 alınar. Biz bilirik ki, biz sualın yerində yazılmalı olan ədəddən bu 2 ədədin hasilini çıxırdıq və yuxarıdakı ədədi alırdıq. İndi bizdə azalan məlum deyil. Yəni sualın yerindəki ədəd məlum deyil. Çıxılan məlumdur və fərq məlumdur. Çıxılanımız 28-dir, fərqimiz 2-dir. Azalanı tapmaq üçün çıxılanın üzərinə fərqi gəlməliyik. 28 üstə gəlir 2 bərabərdir 30. Deməli, sualın yerində 30 olmalıdır. İndi baxırıq, sualın yerindəki ədəd 30-dur. 30-dan çıxırıq 28-i, fərqimiz 2 alınır. Deməli, sualın yerində 30 olmalıdır. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı. Səhifə 22, sual 4. Uşaqlar, bu sualımız cədvəllər mövzusuna aiddir. Biz görürük ki, bizə 3 fiqur verilmişdir. 1-ci, 2-ci və 3-cü fiqurumuz. Daha sonra fiqurların aşağısında müvafiq ədədlər göstərilmişdir. Biz 1-ci sətir üzrə ədədlərə nəzər salaq. 1-ci xanamızda 5 ədədi göstərilmişdir. Bu ədəd verilmiş fiqurun bucaq sayını göstərir. Bizim ilk fiqurumuz 1, 2, 3, 4, 5, 5 bucaqlıdır. Daha sonra ikinci fiqurumuzun aşağısındakı xana boş bırakılmışdır. Bunu biz özümüz tapmalıyıq. Fiqurumuzun bucaq sayını tapırıq. 1, 2, 3, 4, 5, 6. 6 bucaqlı fiqurdur. A'nın yerində 6 yazılmalıdır. Və baxırıq ki, 3 bucağın altında 3 ədədi yazılmışdır və bizim fiqurumuz 3 bucaqlıdır. İkinci sətrimizə nəzər salaq. Deməli, birinci xanamızda 4 ədədi verilmişdir. Bu 4 ədədinin nəyi bildirdiyinə nəzər salaq. Görürük ki, bizim fiqurumuz 4 hissəyə ayrılmışdır. Birinci hissə, ikinci hissə, 3, dördüncü hissə. Deməli, bu fiqurun neçə hissəyə bölündüyünü göstərir bu ədəd. İkinci xanamızda da yenə 4 ədədi verilmişdir və görürük ki, fiqurumuz yenə də 4 hissəyə ayrılmışdır. 1, 2, 3, 4. Və B hərfini özümüz tapırıq. 3 bucaq fiqurumuz 2 hissəyə ayrılmışdır. 1, 2. Deməli, B ədədinin yerində 2 yazılmalıdır. A bərabərdir 6-ya, B bərabərdir 2-yə. İndi isə C-ni tapırıq. C bərabərdir. Baxırıq ki, bu xanamızda 2 ədədi verilmişdir. 2 ədədi fiqurun içərisində çəkilmiş xətlərin sayını göstərir. Bəli, bizim 6 bucaqlımızın içərisində 2 ədəd xət çəkilmişdir. Və indi digər bir ədədinə baxırıq. 3 bucağın içərisində 1 ədəd xət çəkilmişdir və ona görə də bu xanada, 3-cü sətir üzrə olan xanada 3 bucağın altına 1 yazılmışdır. İndi isə C-ni özümüz tapırıq. Baxırıq ki, bizim 5 bucaqlımızın içərisinə 1, 2, 3. 3 ədəd xət çəkilmişdir. Deməli, C-nin yerində 3 yazmalıyıq. C-miz bərabərdir 3-ə. İndi bəndlərə nəzər salaq. A bəndində 6, 2, 3 ədədləri verilmişdir. Bu, bizim yazdığımıza uyğundur. Deməli, bu doğrudur. B bəndində 4, 4, 2 ədədləri verilmişdir. Bu, doğru deyil. C bəndində 6, 3, 4 ədədlər verilmişdir. Bu da doğru deyil. Doğru ardıcılıqla müvafiq ədədlər A bəndində göstərilmişdir. Ona görə də doğru cavab A bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 5. Uşaqlar, bu sualımız cədvəllər bölməsinə aiddir. Biz sütunlar üzrə cədvələ baxsaq, görərik ki, burada müəyyən bir əməl verilmişdir və bu əməlin nəticəsi 108 kimi göstərilmişdir. Biz bu əməli belə yaza bilərik. A üstə gəl, A üstə gəl 2, üstə gəl 90, bərabərdir 108-ə.
2A üstə gəl 92 bərabərdir 108-ə. 2A bərabərdir 108 çıx 92. 2A bərabərdir 8 çıx 2 6 10 çıx 9 1. Deməli 16-ya. A da bərabərdir 16 böl 2, yəni 8-ə. Deməli birinci xanamızda A 8-ə bərabərdir. İndi B-ni tapırıq. Eyni qayda ilə. B üstə gəl 38, üstə gəl B çıx 5 bərabərdir 69-a. 2B üstə gəl 38 çıx 5 bərabərdir 69-a. 2B üstə gəl 38 bərabərdir 69 üstə gəl 5 74-ə. 2B bərabərdir 74 çıx 38. 2B bərabərdir 14 çıx 8 6 6 çıx 3 3. B də bərabərdir 36 böl 2, yəni 18-ə. Deməli B-miz 18-ə bərabərdir. İndi isə C-ni tapırıq. Eyni qayda ilə C üstə gəl C üstə gəl 20 üstə gəl C üstə gəl 40 bərabərdir 273-ə. Burada 3C var. 3C üstə gəl 20 üstə gəl 40 60 bərabərdir 273. 3C bərabərdir 273 çıx 60. 3C bərabərdir 3 çıx 0 3 7 çıx 6 1 və 2 olduğu kimi. C bərabərdir 213 böl 3-ə. C bərabərdir 21 böl 3 7 3 böl 3 1 71-ə. Deməli C-miz 71-ə bərabərdir. İndi bəndlərimizə baxırıq. A bəndində 8, 18 və 28 ədədləri verilmişdir. 8 və 18 bizim yazdığımız ədədlərə uyğun gəlsə də 28 ədədi bizim yazdığımız ardıcıllığa uyğun deyil. Ona görə A bəndi doğru bənd deyil. B bəndiyə baxırıq. 8, 18 və 71 ədədləri verilmişdir. Bu bizim aldığımız ədədlərlə uyğundur. Deməli bu doğrudur. C bəndində 21, 8 və 28 ədədləri verilmişdir. Bu ədədlər də bizim tapdığımız nəticələrə uyğun gəlmir. Deməli C bəndi də doğru bənd deyil. Doğru cavab B bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 22, sual 6. Uşaqlar, burada cədvəl verilmişdir. Biz bilirik ki, cədvəlin bu hissəsində göstərilən hər hansı bir şəkil və yaxud da figur müəyyən bir əlaməti bildirir. Hətta bəzi cədvəllərdə bu hissə boş buraxılır, amma biz təsəvvürümüzdə orada hər hansı bir əməli düşünməliyik. Deməli, bu cədvəldə məntiq nədən ibarətdir? Xanalar kəsişdikdə burada yaranan figur nəyi bildirir? Onu tapmalıyıq. Baxırıq, yəni bu figura həm toplama əməli kimi, həm də çıxma əməli kimi baxa bilərik. 15 çıx 3 12-dir. Yəni, bu cüt ədəddir. 15 çıx 3 bərabərdir 12. 12 cüt ədəddir. 15 üstə gəl 3 bərabərdir 18. Bu da cüt ədəddir. Yəni, həm toplasaq, həm də çıxsaq, biz cüt ədəd alırıq. Və aldığımız cüt ədədlər kvadrat formasında işarə olunur. Yəni, xanalardakı ədədləri istə toplasaq da, çıxsaq da eyni ya cüt ədəd alınır, ya da tək ədəd alınır. Cüt ədəd alınanda kvadrat fiquru ilə işarə etdik. Başqa bir misala baxaq. Məsələn, 22 və 8 ədədləri. 22 üstə gəl 8 bərabərdir 30. 30 cüt ədəddir. 22 çıx 8 bərabərdir 14. 14 də cüt ədəddir. Deməli, kvadratlı işarə olunur, bu da düzdür. İndi bir dənə də tək ədədə baxaq. Məsələn, 11 və 8. 11 üstə gəl 8 bərabərdir 19. 19 tək ədəddir.
11 çıx 8 bərabərdir 3. 3 də tək ədəddir. Və burada 3 bucaq figuru verilmişdir. Yəni tək ədəd, nəticə tək ədəd alınırsa, burada 3 bucaq figuru verilir. Bizdən sual soruşulur. Eyni qayda ilə verilmiş ədədlərimiz 11-dir və 5-dir. 11 üstəgəl 5 bərabərdir 16. Yəni bu cüt ədəddir. 11 çıx 5 bərabərdir 6. Bu da cüt ədəddir. Yəni burada kvadrat figuru olmalıdır. Doğru cavab A bəndidir. Və yaxud belə bir şey də qeyd etmək istəyirəm ki, iki ədədin fərqi bəzən 0 da ola bilər. 0 olduqda bunu nə kvadratla, nə də 3 bucaqla işarə edirik. Bu zaman həmin xanaya çıx işarəsi qoyulur, çıxma işarəsi qoyulur. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatım, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 7. Uşaqlar, verilmiş misal cədvəllər bölməsinə aiddir. Deməli, biz 3 vur 5, çıx 7 şəklində baxsaq, 3 vur 5, çıx 7 bərabərdir. 3 vur 5, 15, 15 çıx 7 bərabərdir 8. Daha sonra 4 vur 7, çıx 10 bərabərdir 18. 4 vur 7, çıx 10 bərabərdir 4 vur 7, 28. 28 çıx 10, 18. İkinci deməli, əməlimiz də doğrudur. Üçüncü əməlimiz 6 vur 21, çıx 18 bərabərdir. 6-nı 21-ə vurduqda 6 vur 21, 6 vur 1, 6, 6 vur 2, 12, 126, çıx 18 bərabərdir. 16 çıx 8, 8, 1 çıx 1, 0, 1 də olduğu kimi gətirilir. Birinci şəkilimizin yerində 108 ədədi yazılmalıdır. İndi biz ikinci şəklimizi tapaq. Bunun üçün indi cədvələ və yaxud satərlər üzrə baxırdıqsa, indi sütunlar üzrə baxmalıyıq. Yəni bu şəkildə 1, 2, 3, 4, yəni yuxarıdan aşağıya doğru baxmalıyıq. Baxırıq ki, 3 vur 4, çıx 6. 3 vur 4, çıx 6 bərabərdir. 3 vur 4, 12, 12 çıx 6 bərabərdir 6-ya. Eyni qayda ilə 5 vur 7, çıx 21. 5 vur 7, çıx 21 bərabərdir. 5 vur 7, 35. 35 çıx 21 bərabər 5 çıx 1, 4, 3 çıx 2, 1, 14. Deməli, bu da doğrudur. İndi eyni qayda ilə bu şəkli tapaq. 7 vur 10, çıx 18. 7 vur 10, çıx 18 bərabərdir. 7 vur 10, 70. 70 çıx 18 bərabərdir. 10-dan 8 çıxanda 2. 6-dan 1 çıxanda 5, 52. Deməli, figurumuzun yerində 52 ədədi olmalıdır. Yəni, birinci şəklimizin yerindəki ədədi tapmaq üçün sətirlər üzrə hərəkət etdik. Bu formada hərəkət etdik. İkinci şəklimizin yerindəki ədədi tapmaq üçün sütunlar üzrə hərəkət etdik. İkinci ədədimiz oldu 52. İndi misalımızı həll edək. 108 çıx 52 bərabərdir. 8 çıx 2, 6. 10 çıx 5, 5. Deməli, cavabımız 56-dır. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 8. Uşaqlar, görürük ki, bizə iki cədvəl verilmişdir. Cədvəlimizin birincisində vurma əməli, ikinci cədvəlimizdə bölmə əməli verilmişdir. Biz əməllərimizi yerinə yetirməliyik. Əvvəlcə A hərfinin yerindəki ədədi tapmalıyıq. Daha sonra isə şəkillərimizin yerində hansı ədədin olduğunu tapmalıyıq. Deməli, birinci əməlimizi yerinə yetirək. Görürük ki, burada vurma əməli verilmişdir. Deməli, 5-i neçəyə vursaq, hasildə 15 alınır. Yəni, bu formada baxırıq. Biz məçul vurğu tapmaq üçün hasili, yəni 15-i məlum vurğa bölməliyik. 15 böl 5 bərabərdir 3. Deməli, A-nın yerində 3 olmalıdır. İndi aldığımız bu deməli, 3 ədədini digər əməlimizdə A-nın yerinə qoyuruq. Deməli, 3 üstəgəl 3. Yəni, buradakı ədəd 6-dır. 6 vur 6
bərabərdir 36-ya. Deməli, şəklimizin yerində 36 ədədi olmalıdır. İndi digər cədvəlimizə nəzər salaq. Aldığımız şəklin yerindəki ədədi yerinə qoyuruq 36. Burada bölmə əməli verilmişdir. 36 böl 9 bərabərdir 4. Deməli, sualımızın yerində 4 ədədi yazılmalıdır. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası, səhifə 23, sual 9. Uşaqlar, bu misalımız cədvəllər bölməsinə aiddir. Burada müxtəlif ədədlər verilmişdir. Biz bu məntiqli ədədlərə yanaşmalıyıq. Deməli, 1, üstə gəl 2, üstə gəl 8, üstə gəl 4. Yəni, burada 2 rəqəmli və yaxud da 1 rəqəmli ədədin olmasından asılı olmayaraq gördüyümüz bütün rəqəmləri toplama, yəni ki, ədəd verilibsə, ədəd hansı rəqəmlərdən təşkil olunubsa, onları belə toplamalıyıq. 1 üstə gəl 2, üstə gəl 8, üstə gəl 4 bərabərdir. 1 üstə gəl 2, 3, 3 üstə gəl 8, 11, 11 üstə gəl 4, 15. Eyni qayda ilə 1 üstə gəl 5, üstə gəl 1, üstə gəl 1, üstə gəl 7. 1-in üstünə 5 gəldikdə 6, 6 üstə gəl 1, 7, 7 üstə gəl 1, 8, 8 üstə gəl 7, bərabərdir 15. Yenə 1 üstə gəl 8, üstə gəl 1, üstə gəl 4, üstə gəl 1, üstə gəl 0, bərabərdir. 1 üstə gəl 8, 9, 9 üstə gəl 1, 10, 10 üstə gəl 4, 14, 14 üstə gəl 1, 15, 15 üstə gəl 0, 15. Burada da 15 alındı. İndi elə ədəd tapmalıyıq ki, sualın yerində. Onları da eyni qayda ilə topladıqda yenə də cavab 15 olsun. Əvvəlcə, bizə verilən ədədləri toplayaq. 2 üstə gəl 1, 3. 3 üstə gəl 1, 4. 4 üstə gəl 3, 7. Yəni, burada ədədlərin cəmi 7-dir. Və biz elə ədəd tapmalıyıq ki, onun rəqəmləri cəmi 8-ə bərabər olsun. Yəni, 8-i 7 ilə toplayaq və yenə də cəmimiz 15-ə bərabər olsun. A bəndinə baxırıq ki, burada ədəd 10-dur. 1 üstə gəl 0, 1 edir. Yəni, bizə lazım olan ədəd bu deyil. B bəndinə baxırıq, 1 üstə gəl 7, 8 edir. Yəni, bizə lazım olan ədəd 17-dir. Bu doğrudur. C bəndinə baxırıq, 1 üstə gəl 1, 2 edir. Bu, bizə lazım olan ədəd deyil. Deməli, doğru cavab B bəndidir. Biz sualın yerində 17 yazsaq, 2 üstə gəl 1, 3, 3 üstə gəl 1, 4, 4 üstə gəl 7, 11, 11 üstə gəl 1, 12, 12 üstə gəl 3, 15. Deməli, sualın yerində 17 ədədi yazılmalıdır. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 23, sual 10. Uşaqlar, bu sualımız cədvəllər bölməsinə aiddir. Görürük ki, sütunlar üzrə 1, 2 və 3. 3 sütunumuz verilmişdir. Sətrimiz isə 1, 2, 3. 3 sətrimiz verilmişdir. Deməli, buradakı fiqura diqqət yetirək. Birinci xanamızda 3 bıcaq fiquru verilmişdir. 3 bıcaq fiqurunun içərisində 7 ədədi göstərilmişdir. Deməli, biz 3... Üstə gəl 7 formasına baxsaq, yəni verilmiş fiqurun bucaq sayını fiqurun içərisindəki ədədlə toplasaq, birinci xanadakı ədəd alınar, 10 alınar. 3 üstə gəl 7, bərabərdir 10. Digər xanamıza baxırıq, 21. Deməli, 3 üstə 3, əgər birinci xanamızı tapmaq üçün 3-ü 7 ilə topladıqsa, digər xanamızı tapmaq üçün 3-ü 7-yə vurmalıyıq. O da 21 edir. Baxırıq ki, B-nin yerində nə yazılmalıdır? Bunu tapmaq üçün digər xanalara baxaq. Deməli, 4 bucaqlı fiqur verilib, içərisində 5 ədədi verilib. Deməli, 5-dən 4 çıxılıb, yəni fiqurun içərisindəki ədəddən fiqurun bucaq sayı çıxılıb və 1 alınıb. Eyni qaydanı digər xanaya da tətbiq edərək yoxlayaq. 1, 2, 3, 4, 5. 5 bucaqlı verilib. Fiqurun içərisindəki ədəddən, yəni 6-dan fiqurun bucaq sayı 5 çıxılıb və 1 alınıb. Deməli, buradakı ədəd çıxma əməlini göstərir. Biz 7-dən 3-ü çıxırıq, yəni fiqurun bucaq sayını çıxırıq. Aldığımız ədədi, yəni 4-ü B-nin yerinə yazırıq.
B bərabərdir 4-ə. İndi A-nı tapırıq. A bərabərdir. Bayaq qeyd etdik ki, birinci xanadakı ədədlər toplama əməlini göstərir. Yəni 4 üstə gəl 5 bərabərdir 9. A bərabərdir 9-a. Və C-yə baxırıq. C vurma əməlini göstərir. Buradakı fiqurumuz 5 bucaqlıdır. 5-i 6-ya vururuq, 30 edir. Deməli, C-nin yerinə 30 yazırıq. C bərabərdir 30-a. İndi bəndlərimizə baxaq. A bəndində 9, 4 və 30 ədədləri verilmişdir. Bu ardıcıllığa diqqət etsək, bəli, bizim A hərfimiz 9-a bərabərdir, B 4-ə bərabərdir, C 30-a bərabərdir. Bu doğrudur. B bəndi 4, 9, 24. Burada ardıcıllıqla getsək, heç bir ədəd hərflərə uyğun gəlmir. Çünki 4, 9 ədədləri verilsə də, bunlar ardıcıllıqla verilmir. Bizim A-mız 9-a bərabərdir və 24 yazılsa da bizdə elə bir ədəd alınmayıb. Deməli, bu doğru bənd deyil. C bəndinə baxırıq. C bəndində verilmiş ədədlər də bizim aldığımız ədədlərə uyğun gəlmir. Deməli, doğru cavab 9, 4, 30 ədədlərdir A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Damla nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası, səhifə 23, sual 11. Uşaqlar, bu sualımıza cədvəl təsvir olunmuşdur. Cədvələ diqqətlə baxsaq, görərik ki, burada əslində 2 cədvəl verilmişdir. Birinci cədvəlimiz və ikinci cədvəlimiz. Bu cədvəllərin kəsişmə nöqtəsində, yəni bu xanada 12 ədədi göstərilmişdir. Qalan bütün ədədlərdən isə həm birinci cədvəldə, həm də ikinci cədvəldə var. Məsələn, baxaq, 6, 6, 5, 5, 12, 12, 16, 16, 14, 14, 7, 7 və 9, 9. Yeganə ədəd 15 ədədidir ki, birinci cədvəldə bu ədəd mövcuddur, amma ikinci cədvəldə bu ədədin xanası boş verilib, yəni sual işarəsi ilə verilib. Deməli, biz sualın yerində 15 ədədini yazmalıyıq. Bu zaman hər iki cədvəldəki ədədlər eyni olacaqdır. Doğru cavabımız A bəndidir. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.